İlk öncə mən Azərbaycanımızın ərazi bütövlüyü uğrunda canından, qanından keçmiş şəhidlərimizin ruhu qarşısında 1915-ci ildə Çanakkale savaşında, 1918-ci ildə Bakının qurtuluşunda canını fəda etmiş şəhidlərimizin ruhu qarşısında baş əyirəm və efir qarşısında bizi izləyən əziz qazilərimizi, dəyərli qazilərimizi salamlayıram. İki gün öncə Azərbaycan yenə də tarixə öz şanlı səhifəsini yazdı. 100 il öncə bilirsiniz ki, Azərbaycan erməni daşnaqlarının soyqırımına məruz qalmışdı və belə deyək də, Azərbaycanın var olması və yox olması şərqdə ilk cümhuriyyət olaraq var olmaq və yox olmaq mücadiləsi aparırdı. Azərbaycanın şərqdə ilk cümhuriyyət olaraq adını tarixə yazmış Azərbaycan artıq bir son çıxış yolu olaraq Ənvər Paşaya müraciət etdi və Ənvər Paşa öz Qafqaz İslam ordusunu Azərbaycana göndərdi və 1918-ci ildə 15 sentyabrda Bakı qələbə çaldı və Bakı erməni daşnaqlarından azad oldu. Bu bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, Azərbaycan və Türk qardaşlığı bir daha öz qardaşlığını bütün dünyaya mesaj verdi və onu mesaj verdi ki, 100 il bundan öncə necə Azərbaycan və Türkiyə Çanakkale savaşında və Bakı Qafqaz İslam ordusunda qanları torpaqda qarışdı bir-birinə və 100 il indiki 100 illikdə də yenə də Azərbaycan və Türkiyə qardaşlıq olaraq öz qardaşlığını bütün dünyaya nümayiş elətdirdi. Bilirsiniz, Zaur bəy, Yeni Yurt Sosial İnkişaf İctimai Birliyi Bakının qurtuluşunun 100 illiyinə həsr olunmuş çox bir gözəl film ərsiyə gətirdi. Torpaq uğrunda, əgər uğrunda ölən varsa vətəndir. Bu filmdə biz Çanakkale savaşını Bakının qurtuluşundan ayırmadıq. Çünki 1915-ci il Çanakkale savaşında Azərbaycandan 3000 əskər bu savaşa qatılmışdı. Çünki o vaxtı Azərbaycan bilirsiniz ki, hələ müstəqil olaraq adını tarixə yazmamışdı. Onda ideologiya başqa idi, quruluş başqa idi. Amma yeganə olan nə idi? Qardaşlıq idi. Və Azərbaycanın belə deyək də, bütün vətənpərvər oğulları istər malı ilə, istər canı ilə bu Çanakkale savaşına qatıldı. Və 1918-ci ildə bunun əvəzi olaraq Türkiyə öz qardaşlarının harayına çatdı və hər iki savaşda Türkün qanı bax bu torpaqda qarışdı bir-birinə və mən də düşünürəm, bundan ali, bundan yüksək qardaşlıq rəmzi ola bilməz. Bir daha Azərbaycanın bayramı, bu gözəl bayramı mübarək olsun və bu bayram bir daha bütün dünyaya mesaj verdi ki, Azərbaycan və Türkiyə qardaşlığı qiyamətə qədər əbədi. Mayra xanım, sizə təşəkkürümüzü bildirik. Doğrudan da çox gözəl bir addımdır. Bunu siz burada olduğunuz üçün söyləmirəm. Nə qədər bu xalq üçün, bu torpaq üçün, şəhidlər üçün, şəhid ailələr üçün etdiklərinizi çox gözəl bilirik. Siz istəmirsiniz söyləyək efirdən, hərdən biz anıma Zərifə xanım bayaqlar necə danışdı, elə hərdən söyləyirik. Təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun, çünki verilişimizin artıq sonuna az qalıb, 2 dəqiqədə Zərifə xanım danışacaq, ona görə də buyurun, sağollaşırıq artıq. Zəhər bəy, Allah ulu Önər Heydər Əliyevə qəni-qəni rəhmət etsin. O, daim əskərlərin bilsiz içərisində olan bir lider idi. Həmişə o, belə bir tövsiyə edirdi. Əziz mənim əskərlərim, sizi dünyaya gətirən analar olub, olacaq hər zaman. Atalar olub, olacaq. Yeganə olan varlıq torpaqdır ki, onu dünyaya gətirən varlıq yoxdur. Ona görə də Zəhər bəy, zamanında bu torpağın qədrini bilmək lazımdır. O torpağımızın bir qarışı, bir dünyadır. O, Allah tərəfindən yeganə bizə veriləcək nimətdir ki, onu biz daima göz bəbəyimiz kimi qoruyub saxlamalıyıq. Mənim də əlimdən bu gəlir. Əgər mən bu cəmiyyətdə, bu dövlətdə yaşayıramsa, mənim borcum, mənəvi olaraq, bir Azərbaycanlı olaraq borcum bu vətənimə, dövlətimə layiqincə xidmət etməkdir.